mən Adıgözəl Varif Adıgözəl oğlu, deməli Adıgözəl Rəfiqənin həyat yoldaşıyam. Mənim həyat yoldaşım Daxilişlər Nazirliyinin nəzdində olan Baş Mühafizə İdarəsinin 37 ildir ki, baş mühasib vəzifələrində çalışmışdır. Deməli, axırıncı iş yeri olubdur. Heydər Əliyev adına Neft Emalı Zavodunun mühafizəsi üzrə polis idarəsinin baş mühafizəsi vəzifəsində çalışmışdır. 2017 aprel ayının 4-də öz şəxsi maşınla həyat yoldaşımı aparmışam işə və bir saatdan sonra mənə məlumat verirlər ki, sənin həyat yoldaşın işdə yoxdur. Bəlkə sizin yanınızda olur. Mən onun gəlmişəm iş yerinə, oranın rəhbəri ilə bir yerdə xidmət otağına baxmışıq. Doğrudan da otaqda olmamışdı. Deməli, otaqda olan əşyaların hamısını götürüb, otaqdan çıxıb getmişdi. Deməli, həmin otaqda onun mobil telefonu, şahid olan mobil telefonu qalmışdı otağın açarı və bu mənzərəni mən görən kimi tez götürdüm, özünə zəng elədim, telefon bağlıdı. Hər yerə məlumat verdik, gəzdik, tapa bilmədik. Saat 13 radələrində, yəni günorta 1-də bizə məlumat verildi ki, Sema Şobalin səsindədir. Tez gəlin ora. Telefon vasitəsindən məlumat verildi. Getdi ora. Dedilər, vəziyyət çox ağırdır, qatar vurubdur. Müstəntiq də orada idi. Müstəntiq mənə suallar verdi. Ki, bəlkə evinizdən nəsə anlaşılmazlıq olubdur, əsəblənib o hadisə baş verir və yaxud da işindən nəsə eşitmişsiniz. Mən dedim, xeyr, heç bir şey olmayıbdır. Nəsə, 3 gündən sonra palataya köçürdülər, 3 gündən sonra palataya köçürdülər və sonra palatada 2 gün qaldıqdan sonra əməliyyat etdilər. Əməliyyat edindən sonra bir az özünə gəldi. Bir az özünə gələndən sonra qızımdan mən həyat yoldaşımı yandırdıq palatada. Gördüm, qızıma yavaş-yavaş danışır ki, bilirsiniz, mən özümü nəyə görə qatarın altına attım? Ona görə qatarın altına attım ki, yiyinti olubdu təşkilatda, tikinti ilə əlaqədar olaraq. İndi həmin yiyintini mənim üzərimə atırlar. Mənim üzərimə atırlar ki, sən qorxma, biz səni müdafiə edəcəyik, bizim adımızı vermə, hara çağırsan. Bax, söhbət bununla gəlir. Yiyinti hansı təşkilatda olub? Necə? Yiyinti hansı təşkilatda olub? Deməli, yiyinti olubdur Heydər Əliyev adına Neft Emalı Zavodunun mühafizəsi üzrə polis idarəsində baş veribdir. Və onun rəisinin adı deyim də sizə nədir? Onun rəisinin adı Cabbarov Canpoladdır. Söhbət bununla gedir. Bunlar müqavilələr bağlayıblar 6 aydan bir, yəni 2008-ci ildən 2017-ci ilə kimi 6 aydan bir müqavilələr bağlayıblar tikinti təşkilatlarından. Pullar normallıq banka keçirilibdir. Söhbət gedir ki, o tikinti təşkilatlarının işçi qüvvəsi yoxdur. İşçi qüvvəsi yoxdur. Vergi çağırıbdır mənim həyat yoldaşım üçün, gəlin bura. Bu pulu siz necə köçürmüşsünüzsə, bu təşkilatlarda işçi qüvvəsi yoxdur. Bu tikinti necə gedibdir? Söhbət bundan gedir. Bu tikinti necə gedibdir? Sonra deyiblər ki, gedin rəisinizə deyin ki, indi kimi nə qədər pul köçürmüşsünüz tikinti təşkilatlarına geri qaytarmaq lazımdır. Burada işçi qüvvəsi yoxdur. Və rəisi yanına gələndə, rəis deyib ki, hər şeyi boynunuza götürün, narahat olun, mən sənin arxanda durmuşam. Bu söhbətin içərisində, deməli, Knyaz Məhərrəmov da var. Daxilişlər Nazirinin Baş Mühafizə İdarəsinin Maliyyə Şöbəsinin rəisi. O da bu söhbətləri deyibdir. Bu da açığı məndən çəkinib, qorxub, neyini bir şey gedib, davadalaşlar edirəm orada. Özünü atıb, özünün dediklərini mən deyirəm. Özünü atıb ki, bir dəfə əli canımı qutarsın bu məsələdə, belədir. İş gedib prokurorluğa. Prokurorluq deyir ki, mən bu işə baxmayacağım. Prokurorluq deyir, mən bu işə baxmayacağım. Deməli, mən şəhər prokurorluğundan gedir söhbət. İlqar Abbasovdan gedir. Şəxsən mən özüm onun qəbulunda olmuşam. Deyir, mən bu işə baxmayacağım. Səbəb odur ki, gedin polis idarə rəisindən özünüz dil tapın, araşdırın bir yerdə. İddia oldu ki, yeyinti məbləği nə qədərdir ümumiyyətlə? Yoldaşımın dediyinə görə 3 milyondur ümumi. 8 il ərzində. O, hansı ki, müqavilələr bağlanılıbdır. Oradan gedir söhbət. Müqavilələr bağlanılıbdır. İndi xanım özü bu işə aydınlığı gətirə bilərmi? Xanım özü aydınlığı ki, onun özünə sual vermək daha məqsədə yoxdur. Ona görə onun sözlərini deyirəm. Mən orada buğaltır işləməmişəm axın.
Xanım, xahiş edirəm qısaca o sizin işlədiyiniz müddətdə baş verən nöqsanlar barədə, o yeyinti məbləği barədə necə olub onlar? O 6 aydan bir müqavilə bağlayırdı. Təmir işləri görürdü, butqalar tikirdi ərazisində, zavodun ərazisində. Bunlar yığılıb da neçə illərdir, bax beləm ki, həmin okullardır belə yığılıb neçə ildir. Xeyxlarını da çəkildi. O məsələdən sizin, yəni siz mühasib kimi sizin xəbəriniz var idi ki, bu işlər bilirdiniz kimi, yəni bu işlər yerinə yetirilmir, yəni kağız üzərində olur. Yox, mən onu bilmirdim, hardan bilmirdim. Birbaşa o işlərə nəzarət edən kim idi? Yoxlama zot gələndə gedib baxır deyirdi. Yoxlamalar. Nazirlikdən gələndə yoxlamalar baxır deyirdi. Sənə pul veriblər mi onlar, onun o yeyinti ilə alaqadır? Yeyinti ilə, bilmirəm yeyinti ilə nə ilə, mənə elə vaxtda olurdu 100 manat verirdi, 200 manat verən vaxtda da olub. 300 manat verən də vaxtda olub. Sizə, yəni bu işin üstü açılanda kim sizə təklif edədi ki, bunları siz öz boynunuza götürəsiniz? Mən rəisə dedim ki, mənim çağırırlarına, şeyə, bu vergilərə. Dedim, amma mən tək getməyəcəm də, mən bilirəm nədir, nədir. Rəşid Əliyev mənlə getdi. Vəzifəsi nədir? Nəcəfov Rəşid kadr üzrə, şəxsiyyət üzrə. O mənlə getdi vergilərə. Vergilərdə dedilər ki, siz bu oyda iş görmüsünüz. Heç bir təşkilatda işçi qüvvəsi olmadığına görə siz də bu qədər pulu hara keçirmişsiniz. O təşkilatlarla müqavilələri kim bağlayırdı? Biz bağlayırdıq. Rəis özü tapırdı kimdə hansı təşkilatlarla, biz bağlayırdıq da onlarla. Mən hardan bilirəm ki, o təşkilatda işçi qüvvəsi var ya yox. Onu mən bilmirəm. Sizə təklif olundu ki, bunları siz boynunuza götürəsiniz. Bəli, ya bu işin altına girməmək üçün siz intihara... Bəli, boynunu götür, qorxma, biz səni də arxada dayanacaq. Dünyaz mənim də dedi, Canfar o Canfolat da belə dedi. Mən də gördüm, burada nəsə iş düzgün alınmır, nəsə ilə hər şey mənim boynuma qoymaq istəyirlər. Mən də dedim, elə ancaq çarəm budur da, gedim özümü, nəsə eləyim ki, canım qutarsın bunlardan. Başqa alternativ qoymurlar sizin üçün, yox idi sizin üçün? Necə? Bununla bağlı sizin sonrakı araşdırmalarınız, şikayətləriniz nə yerdədir? Mənim deməli o gündən bəri şikayətlərim əgər mümkünsə çəkilişdə bunu göstərə bilərsiniz mənə. Xahiş edirəm, bir bura baxın. Görün, haralara mən müraciət etməmişəm. Mən bu günləri, inanın, xəcalət çəkirəm bu günləri efirə çıxmağa. Mən bu günləri, inanın, vicdan əzabı çəkirəm. Mən bu efirlərə mən 2 ildən sonra çıxıram. Mən, deməli, xarici devlətlərin səfirlərinə müraciət etmişəm ki, mənim səsimi, sözümü, məktubumu prezidentə çatdırın. Yenə də heç bir cavab olmayıbdır. Onu da mən sizlərə deyirəm. Deməli, ancaq məktubları alıblar, xəbərnamələri alıblar, xəbərnaməyə katiblikdə qol çəkiblər, abrahtı cavab veriblər ki, aldıq. Bundan başqa bir dənə araşdırmadan söhbət gedə bilməz. Siz təsəvvür edin ki, əgər Bakı şəhərinin prokurorluğu İlqar Abbasov deyir, mən bu işə baxmayacağım, gedin rəisdən bir yerdə özünüz araşdırın, vəziyyətin nə yerdə olmanı özünüz gözəl bilirsiniz. Bilirsiniz, bizim bu işi mən demirəm prokuratura belə. Prokuraturda gözəl insanlar var. Şəxsən bilən insanlar vəziyyət nəyirdədir. Mən belə hesab edirəm ki, onlar da qorxuna səslərini çıxartmırlar ki, mən bu işə əl qoyaram, kömək edərəm, mən işdən çıxardarlar. Vəziyyət çox gərgindir. Bax, bu belədir söhbət. Deməli, bu işdə iki nüans var. Biri intihara cəhd məsələsi, bəli, yeyinti ilə bağlı. Bəli, bəli. Bu iki iş üzrə İstintaq gedirmi və nə yerdədir? İstintaq bu günləri cinayətçi açmayıblar. Nə vaxtı şikayət yazanda, nadir hallarda götürürlər belə bir şəkildə. Mən sizdən xahiş edirəm, bildirişlərə baxın. Belə bir bildirişləri göndərirlər ki, iş gedir. Nə vaxtsa nəticə olacaqdır. Bax belə, biri dünən gəlibdir belə bu şeyin. Belə bir şeylərlə allada gətirib bunu çıxardırlar 2 il 3 aya. Evdə qaldırıq kirədə, nəyimiz var satmışıq, baylərə borcumuz, mənim arzum odur, mən bəyək var sizə dedim, yenə qayıdıram həmin sözümə. Bu adam necə ki, mən bugünlərə əzə vəziyyət çəkirəm, mənə nə pul, nə maşin, nə vəziyyət, heç bir lazım deyil. Mən istəyirəm ki, ədalətli bu iş yoxlanılsın, prezidentin nəzarətində götürülsün, prezidentin nəzarətində olmasa, bunlar çoxdular, biz təkik.
yenə bunlar elə eləyəcəklər ki, elə eləyəcəklər ki, o can poladan xeyir olacaq bütün məsələlər. Əgər cənab prezidentin məlumatı olmasa, nəzarətə götürməsə, götürülməsə, bu işə baxılması boş şeydir. Və bunu mən deyirəm. Əgər iş baxılsa iyiydi, bu 2-3 ayda baxılardı. Deməli, baxmaq məsələdə olmuyor. Bax, bu söhbət bu söhbətdir. Bax, bu xəstə də bu buzur. Bir istəkən suyu bu xəstə götürüb içə bilmir. Mənə deyir, bir istəkən suyu. Deyirəm, oradan suyu götür. Deyir, onu da istəmirəm. Metropolitəndə olan hadisə ilə bağlı, yəni intihara cəhdlə bağlı, bayaq dediniz ki, işə xitam verilib. Bəli. İşə xitam belə verilib ki, deməli, Yasama rayon prokurorluğundan gedir söhbət. Yasama rayon prokurorluğundan gedir söhbət. Yasama rayon prokurorluğunda iş aparıldı, iş aparıldı. Abüzarədə İlqar işə apardı, işə apardı. Sentyabr ayının, təzəvvür edin ki, 4-də işə xitam verib, sentyabr ayının 18-də məndən izahat alır. Sentyabr ayının 28-də mənim həyat yoldaşımdan izahat alıbdır, gəlib. Əgər artıq bu işə xitam verilibsə, bu izahatlar yığılmaq lazım idimi? Və Bakı Şəhər Prokurorluğuna getmişəm, oradan işi ləğv ediblər, göndəriblər yenə Yasama rayon prokurorluğuna. İkinci müstəntiq deyir ki, deyir, Sadıqov, ne tapıb deyərəm sənədi, hə, bu dəqiqə, hə, deməli, Tamerlan Sadıqov, o deyir ki, birinci müstəntiq necə həll edib, mən də elə cavab verəcəm sizə. Siz təzəvvür edirsiniz. Prokurorluğun özünün yanında olmuşam. Prokuror mənə deyir ki, bilirsiniz vəziyyət necədir. O, Binəqədi rayonunun ərazisində olduğu üçün, Binəqədi rayonunun ərazisində olduğu üçün biz bu işə baxa bilməyəcəyik. Territoriya Binəqədinindir. Mən ondan xahiş elədim ki, qərar yazanda, xahiş eləyirəm, o, orada qərarda göstərəsiz ki, şəhər prokurorluğun məlumatı olsun ki, bu işə siz baxmırsınız. Səbəb odur ki, ərazi sizinki deyil. Mənə söz verdi. Söz verməyənə baxmayaraq, işi Yasama rayon prokurorluğunda arxivə qərarda göstərmədilər o tikinti söhbətini. Bax, belədir söhbət. Deməli, sizin əsas məqsədiniz tikinti ilə bağlı olmaq. Tikinti ilə bağlı. Hallarının araşdırılması. Bəli, bəli, tikinti ilə bağlı. O tikinti hansı təşkilatlar tikibdir, o təşkilatların işçi qüvvələri varmı? Və bir də ədalətli olmaq lazımdır. Bu sənədlərə bugünə kimi niyə baxılmayıbdır? Ya əri tərəfinə, ya düz tərəfinə. Söhbət bundan gedir. Əridir, əri cavab verin. Düz cavab verin. İnsanı bu qədər istismar etmək olarmı? Mənə lazımdır, gedəm, nədir bunun adı, xarici səfirlərdən xahiş edəm ki, mən prezidentim, prezident televiziya ekranlarında həmişə deyir ki, ay insanlar, ay mənim vətəndaşlarım, siz müraciət edin mənə, hansı məmurdan şikayətiniz varsa, mənim köməkçilərim o, sizin şikayətlərinizi mənə çatdıracaqlar. Ancaq cənab prezident, mən üzümü sizə tutub deyirəm, sizin köməkçiləriniz bir dənə də olsun, heç kəsə çatdırmırlar. Və bu məmurlara mən deyirəm, sənin ana bacını belə bir vəzifə sansalar dözə bilərdin. Vicdansızsa dözə bilərdin. Qeyrətin yoxsa dözə bilərdin. Qeyrətin olsaydı bir dəqiqə dözə bilməzdin. Ancaq mən 2 il, 3 aydır çürüyürəm bu ailənin içində. Ev kirasını bilmirsən verəm. Hər gün nədir bu adı? Dərman. Bütün aptekler bizi tanıyır. Bütün həkimlər bizi tanıyır. Bugünləri mənim bu həyat yoldaşım o mənim ailə sevdiyimə görə qalıbdır. Bunun üstündə başın üstündə olduğuma görə qalıbdır. Çoxdan görüb getmişdim.